sesinle. Şok kalmadan maraklı konular. Her sözümüz tam samimi olar. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her ekskresif burada sesler tam samimiydi. Bizim sohbetler. Hər bir evin qonağıdır, Azərbaycan sayağıdır. Qonaqları mənalıdır, Samir ilə tam səmimi. Hər gün verir ruha qida, şeir muğam o da burada. Yayımlanır bu dünyada, Samir ilə tam səmimi. Məskən salıb hər bir qəlbə, adı gəzir dodaq dildə. Başlanğıcı tam 12-də Samir ilə tam səmimi. Baxan bir də baxmaq istər, baxır qoca həm də gənclər. Ümitsizə ümit verər, Samir ilə tam səmimi. Samir ilə tam səmimi. Vaxtınız xeyr olsun. Alqışlar. Bəli, alqışlarla gəlməli gəlsinə bu gün alqışlanası çox məqamlar var. Burada alqışlanası bizim gözəl gül bağlarımız var. Onlarla birazdan görüşəcək. Elə onların hamısına bu alqış səsi təqdim olunsa, inanıram ki, onlar daha da güclənəcəklər, daha da qüvvətlənəcəklər. Amma ən əsası odur ki, tamaşaçılarımız 2 saat ərzində ekrana yaxın əyləşsinlər. Əziz tamaşaçılarımız, tam səmimi yenə də bugün olduqca maraqlı, olduqca sizin ürəyinizdən xəbər verəcək bir şəkildə davam edəcək. Bugün biraz fərqlilikdir. İndidən deyim bilin, nəğməli qonağımız olmayacaq. Yəni, bugün daha çox tamaşaçılarımızla söhbətləşəcəyik, daha çox tamaşaçılarımızla danışacaq. Amma mən buradan xatırladıram ki, əziz tamaşaçılarımız, təşəkkürlərim də var. Onları edim, daha sonra mənim sizə deyəcəklərim olacaq. Əvvəla təşəkkür edirəm geyim keçimimə görə Zozan kişi geyimlərinə. Hürmətli bəylərimiz, payız qış kolleksiyası Zozanda. Əlaqə telefonları 050-055-302-17-17-dir. Xüsusi təşəkkürlərim Hüseyin bəyədir. Saç düzümümə görə təşəkkürüm olacaq. Karizma studiyasında çalışan, 10 barmağında 10 mərfət olan Miri Ustaya masazırda. Qurtuluş 93 yaşayış kompleksində bilirsiniz ki, karizma kişi salonunda bizim Miru ustamız çalışır. Proqramımızın sponsoru Rekord günə baxan tumlarıdır. O cümlədən proqramımızın sponsoru Təmiz Xalı Xalça Yuma Fabrikidir ki, siz bax bu sponsorlarımızın səyi, təpkisi nəticəsində 2 saatımızı, bu bərabərliyimizi izləyirsiniz. Əziz tamaşaçılarımız, SMS-lərinizi də gözləyirəm 8872-də. 8872 Azərbaycanımızın bütün bölgələrindən aktivdir. Buyurun, SMS yazın, göndərin bizə. Ancaq Azərsel müştərilərinə söhbət gedir, amma ölkəmizin hüdudlarından o tərəflərdə, yəni kənarlarda yaşayanlar nömrələrimizi görürsünüz. Bax, bu nömrələr ki var, bu nömrələr vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Zəng də vura bilərsiniz 018-lə 648-08-47 aktivdir.
Bir məqamı da xatırladım ki, istədiyiniz klipləri siz bu günləri şəxsən tam səmimidə elə mən Samirə və mən Samir tərəfindən də bizim pultda əyləşən rejissorlarımıza da sifariş edə bilərsiniz. Hansı klipləri izləmək istəyirsiniz, kimlər üçün darıxmısınız, kimlərin simaları üçün, kimlərin səsləri üçün, madam bugün nəğməli qonağımız olmayacaq. Dəvət eləyim, daha doğrusu qonağımı dəvət eləyim. Deməli, əziz tamaşaçılarımız, burada bir-birindən şirin, bal, körpələrimiz var, fidanlarımız var. Onların hamısına baxanda adam deyir, ay, lafı buydu, uşağım olaydı. Həqiqətən adam düşünür ki, bu qədər uşaq olsa evdə nə baş verər? Amma o qədər şirindilər, o qədər şəkərdilər, o qədər yeməlidirlər. Onlara baxanda adam yaşamaq istəyir, adam uşaq olmaq istəyir. Əvvəla mən dəvət eləmək istəyirəm. Start Kids Group deməli Start Kids qrupunun rəhbəri Aygün Əliyevanı. Aygün xanım, buyurun. Aygün xanıma alqışlar gəlsin. Sabah hoş gördük, sabahınız xeyir olsun. Buyurun, əyləşin, hoş gəlmişsiniz. Sağ olun. Necəsiniz Aygün xanım? Sağ olun, siz necəsiniz? Valla gördüm sizi, yaxşı oldum. Çox sağ olun, təşəkkür edirəm. Mənim üçün maraqlıdır bu qədər uşaqların nazlarına dözmək, bu qədər uşaqların, sizin özünüzün nazını çəkən lazımdır. Necə yollaşırsan bu uşaqlarla? Maşallah, hamısı çox ağıllı, çox sevdadlı uşaqlardır. Artıq onlar bizə öyrədirlər səhnə davranışını. Doğrudan. Hətta. Aha. Çünki artıq onlar bir neçə televiziya kanallarında artıq. Puxtələşiblər də belə deyək. Bəli, bəli. Puxtələşiblər. Yəni onlarla işləmək mənim üçün o qədər də çətin deyil. Aygün, istəyirəm, bax, bu qrupumuzdan, ümumiyyəcəm, bu şirkətdən danışasınız ki, bu uşaqlar nəyə xidmət edir, bu uşaqları necə seçmişsiniz, məqsədiniz, məramınız nədir? Bax, bu barədə bir az tamaşaçılarımızı məlumatlandıraq. Düzdür, bütün efirlərdə məlumatlanırlar. Bugün elə tam səmimdə bizim tam səmimin tamaşaçıları məlumatlansınlar. Samir bəy, artıq il yarımdır bizim şirkət fəaliyyət göstərir. Yəni, əsas məqsədimiz uşaqlarla işləməkdir. Onlarda ruh yüksəliyi, özünə inam hissi yaratmaqdır. Yəni, onlar bunu çox sevirlər. Yəni, onlar hər zaman podiumlarda nümayiş etdirdikdən sonra mən inanıram ki, özlərinə böyük inam hissi yaranır və valideynlərini, hətta olur uşaqlarımız var ki, valideynlərini məcbur edirlər ki, amma bir daha can gedəcək, yəni Kids Fashion Show-da iştirak etmək arzusunda olurlar. Mən də təbii ki, üzərimə düşən vəzifəni sevə-sevə həyata keçirdirəm. Bəs uşaqlara necə Bizdə kastinq elan olunur. Kids Fashion Show-dan öncə kastingimiz elan olunur. Yaş kateqoriyası 4-14 yaş arasında seçimlər edirik və simacan istedadı olan təbii ki, gözəl balaca şirinoğlarımızı öz ofisimizə dəvət edirik, kastingdən keçirlər və artıq Kids Fashion Show-ya qatıla bilirlər. Hamısı çox maraqlı, istedadlı uşaqlardırlar. Həqiqətən də onların gələcəkdə Azərbaycan səhnələrində, Azərbaycan podiumlarında, ümumiyyətlə, nəinki Azərbaycanda, elə dünya podium səhnələrində olmaları qürur vericidir. İndi bilmirik, hələ bunlar gələcəkdə bu peşələrini, işlərini davam elətdirəcəklər, elətdirməyəcəklər. Bəlkə bugün bir maraq da onlar üçün, bəlkə bugün bir maraq da onlar üçün, bəlkə bugün bir maraq da valideynlər üçün. Gələcəkdə bəlkə böyüyəndən sonra valideynlərdən deyəcəklər ki, heç biz model olmaq istəmirik. Niyə məni balacalıqdan, məsəl üçün, aparmısan podiumlara çıxan? Mən belə düşünürəm ki, bir azdan özlərinə sual verərdik. Yəni, tam səmini. Bəlkə dəvət edək ki, onları bir tanıyaq. Bir performans görsətsinlər. Bunlar necə olacaq? Nə hissə-hissə göstərəcəklər? Yəni, modellərimiz bir-bir səhnəyə gələcək. Təbii ki, müzik sədaları altında çox xahiş eləyək bir musiqi sədaları olsun. Bir-bir onlar model kimi səhnədə yürüsünlər, bir onlara baxaq, sonra tanış olaraq. Hə, baxaq. O zaman başlayaq, hörmətli bir rejissorumuz. Başlayaq.
maraqlı, nə gözəl. Balacalarımız dayansınlar. Bununla tanış olaq. Bunun adı nə imiş? Maqsud. Maqsud? Maqsud sənin? Görsən? Kömək edir müəlliməni sənə. Çox istəyirsən müəllimə be? Nə qədər çox istəyirsən? Çox. Çox. Nə qədər mənə dinə? Çox. Tapçı. Biz aramızda danışırıq bayırda. Maqsud hardan qatılıb? Bakı şəhərindən qatılıb. Bəli, Bakı şəhərindən qatılıb. Maqsud Kids Best Model of Azərbaycan yarışmasının qalibidir. Ooo, Maqsuda bir alqışlar gəlsin. Maqsud, biz aramızda məşhur uymuş ha. Bir gözəl qızımız kimdir? Adım Dənizdir. Dəniz? Dəniz, nə gözəl adın var sənin, ay Dəniz. Sən hansı ölkəni nümayiş elətdirirsən, təmsil elətdirirsən? Baku. Yox, qeymin hara? Qeymin hansı ölkəni təmsil edir? Fransa. Fransa? Aha, hələ. Aha. Rahatdır bu qeymdə sənə? Hə. Doğrudan? Hə. Bu qeymdə məktəbə gedə bilərsən, hə? Yox. Niyə? Olmaz. Olmaz? Amma ürəyin istəyir getmək. Yox. Məktəbə girəndə hamı səni babeli qeyimdə görsün. Hamı desin, ha, gidə qızla şəkil çəkdirək. Nə gözəl, istəmirsən bunları? İcazə versələr, gedərəm dünən. Hə, müəllimə qoymaz da. Yer gəlmişdə, Maqsudun bacısıdır, bacı qardaşdırlar. Hə, bax görün, ha. Valla, uşaqlarım, sərgəli dayanağın orada. Sərgəli dayanağın. Sonra bu balaca balamız kimdir, zəhmət olmasa? Adın nədir? Zulia. Zulia. Zulia Gürcistanı təmsil edir. Gürcistanı təmsil edir. Bəli, bəli. Sənin neçə yaşın var? 4 yaşım var. Çox gözəlsən. Sən bilirsən sən nə qədər gözəlsən. Dən baxaq, Zulia, dən baxaq. Bax, dur bir baxaq yenidə. Ooo, köpək yapma. Sən nə qədər gözəlsən. Elə bir balaca bir kukladır. Heç adamın inanmağı gəlmir ki, bu canlı insandır, elə? Sən gözəlsən, sən xəbərin var. Sən paltarın gözəldir, özün gözəlsən. Sən böyüyəndə bilsən nə gözəl qız olacaqsan. Elə indi də gözəlsən, onda da lap gözəl olacaqsan. Hörmətli məşəhətlər, baxın, görün nə gözəl yaraşır. Bir fırlan baxsınlar sənə burada, fırlan görək. Zulyanı bir alqışlayalım, uşaqlar. Git müəllimədən yanında eləş. Mikrofonu ver. Uşaqlar bir-birlərini tanıyırlar yoxsa? Demək olar tanıyırlar, hə? Demək olar tanıyırlar. Sənin adın nədir? Ümid. Ümid, ümid. Neçə yaşın var Ümid? 6. Sən də yəqin Özbəkistanı yoxsa Qırğızistanı? Özbəkistanı. Özbəkistan. Özbəkistanı təmsil edirsən öz qeymindən, hə? Rahatdır sənə bu qeymdə gəzmək? Bəli. Gələcəkdə nə olacaqsan, madi? Bəli. Yaxşı-yaxşı fikirlər. Hələ ki, model olmaq istəyir. Hələ ki, model olmaq istəyirlər. Bu qızımız kimdir? Gəl bura görüm. Sənə görsünlər, gözəl qeymin var. Sənin adın nədir? Gülər. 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 Gülər gözəldir. Sən adın da gözəldir, qeymin də gözəldir. Məlumədə təşəkkür eləmək istəyirsən, səni belə gözəl qeymlə qeyindirdikləri üçün. Hə. Hə. Hindistan təmsil edirsən, sən yoxsa Azərbaycanı? Azərbaycan. Adım elə bizim Azərbaycan milli qeymlərində bu cür adımlıqlar var. Bəli, bəli, Azərbaycanı təmsil elədi Gülər Qocayeva, hətta qalib də oldu. Qalib oldu. Bəli, bəli. Deməli, qaliblərdən bir... O balamızdır, gülərdir. Bizdə, Samir bəy, artıq 7 kids fashion show keçirmişik. Yəni, burada gördüyünüz modellər arasında bir neçə qaliblərimiz var. Nümunə olaraq, Ümid Aslanlı bizdə qalib olub tədbirlərimizin birində. Amma yəni, hər tədbirin bir mövzusu olub. Təbii ki, avantqard stildə bir tədbir layihə işləmişdik. Yəni, orada da qalibimiz Ümid Aslanlı idi. Mən tanış eləyəcəm sizi qaliblərimizdən də birazdan. İnşallah, tanış olduqca mən də siz onlarla tanış eləyəcəm. Deməli, bayraq günü ilə əlaqədər bu uşaqlarımızın doğrudan möhtəşəm bir çıxışı olub. Həqiqətən də bütün dünyaya ses sala biləcək bir çıxışları olub. Bizim video materialımız var. İzləməyənlər, görməyənlər, düşünmürəm kimsə görməsin, amma görməyənlər bir daha hal-hazırda sizə təqdim edəcəyimiz sujet vasitəsilə görsünlər, baxaq.
Bakı şəhərində Star Kids Group şirkətinin təşkilatçılığı ilə Kids Fashion Show yarışması keçirilib. Müsabiqədə 4-14 yaş arası uşaqlar iştirak edib. Azərbaycan Respublikası Dövlət Bayrağı gününə həsr olmuş tədbirdə Azərbaycan bayrağı başda olmaqla 17 dövlətin milli geyimləri, adət-ənənələri və tarixi geyimlərdə əks olunub. Tədbirdə 50 model və 17 modelyer iştirak edib. Modellərin 30-u qız, 20-si oğlan olub. Tədbirin əsas mahiyyəti odur ki, tədbir çərçivəsində bizim balaca gənc istedadlarımız özünü göstərirlər bir model kimi. Digər tərəfdən gənc modelyerlər özlərini sınayırlar və bəlkə də bunların onların ilk işidir və çox gözəl müsiflər heyətin qarşısına çıxırlar və istər-istəməz özlərinə bir necə istədiyim bir sınaq atmosferində olaraq bir öz yaradıcılarını dəyərləndirə bilirlər. Podiuma biri-birindən gözəl uşaqlar, geyimlər, rəqs kompozisiyaları, səhnəciklər göstərirlər və istər-istəməz bu tədbirin əhval-ruhiyyəsi də çox gözəldir. Həmişəkindən fərqli olaraq bizdə bu dəfə daha möhtəşəm bir tədbir keçirilir. Çünki söhbət Azərbaycan Respublikasının dövlət bayrağından gedir. Çox həvəslə, sevinç hissi ilə bizim gənc modelyerlərimiz bu tədbirə qatılıb və 50 modelin iştirakında möhtəşəm bir şounun şahidi olacaq. Qaliblər diplom və qiymətli hədiyyələrlə mükafatlandırılıb. Tamam, izlədik, gördük, baxdıq, davam edirik əl savaşçılarımız. Uşaqlarımızın yarısı ilə tanış olmamışıq, indi tanış olacaq. Burada uşaqlarımız var ki, istəyirəm onlarla da tanış olaq. Nadir, həqiqətən də sujeti izlədik, çox qürur vericidir. Qürur vericidir ki, bax, bu yaşda uşaqlarımız necə gözəl həvəslə, necə böyük maraqla öz işlərinə, hal-hazırdır ki, işlərinə, peşələrinə yanaşıblar. Mən Fəxriyə xanım Xələfovaya da dərin təşəkkürümü bildirirəm. Çünki Fəxriyə xanımın Azərbaycanda geyim deyəndə, moda deyəndə istər-istəməz gözümüzün qarşısına Fəxriyə xanım Xələfova gəlir. Yəni, bu bir mənalı olaraq belədir. Əgər geyimdən danışırıqsa, düz indi modelyerlər çoxdur, onlara da uğurlar arzulayırıq, amma Fəxriyə xanım bir yol açdı bu sahədə, bu peşədə. Necə ki, Respublikamızın xalq artisti Zeynəb xanım Xanlarova, belə deyək də, Azərbaycan musiqisində xanımlarımıza bir yol açdı, bir cığır açdı. O səhnədə davranışları, ifaları, nə bilim, səhnə hərəkətləri ilə, o fərqli geyimləri ilə bir yol açdı. Fəxriyə xanım Xalafova da o şəkildə bir yol açdı və bu yolla addımlayan hər bir kəsə uğurlar arzulayırıq işlərində. Bax, bu yolla addımlayan görün nə qədər uşaqlarımız var, nə qədər gənclərimiz var. Onlar gələcəkdə sözün əsl mənasında Azərbaycan bayrağını dünyanın müxtəlif ölkələrində dinimiz bir olmayan dövlətlər, millətlər arasında dalğalandıracaqlarına hər birimiz inanırıq. İnşallah. İnanırıq ki, bu uşaqlarımızın gələcəyi olacaq. Demirəm hamısının, amma burada olan uşaqlarımızın ən azından içindən bir 3 nəfər, 5 nəfər bilirəm bu işlə, bu peşə ilə məşğul olacaqlar daimi. Uşaqlarımızdan burada olanlar var, onlarla da tanış olduq. Deməli, bu Azərbaycanı təmsil edən Gül balamdan tanış oldum. Bu gözəl qızımızla da tanış olaq. Adın nədir? Əliyeva Səbinə. Əliyeva Səbinə. Səbinə, dur, gəl, görün bura. Hə, sən də Azərbaycanımızı təmsil edirsən. Geyimin də həqiqətən gözəl. Mən onu da qeyd etmək istəyirəm ki, mən Aygün xanımın qızıyam. Onu deməsin, olmadı. Sən onsuz da gözəl, sən onsuz da sən belə də tanı. Desən də ki, mən Aygün xanımın qızıyam. Deməsən də, sən artıq öz geyim keciminlə diqqətləri cəlb eləmsən. Gözəlsən. Həqiqətən də gözəlsən. Gözəl də yaraşır. Əmə oxşamışam. Söz altında qalmır, ha. Bir anam oxşamışam. Alqışlayaq da məni burada bağladı. Yəni, demək istəyir ki, Samir bəy, bəsdir, hə? Anamı görürsünüz necə gözəldir. Mən də onun kimi gözəl olmalıyam, düzdürmü? Buyur, uğurlar arzuyorum sənə, gözəl balam. Sonra burada, nə olur, yatmamısan axşam? Yatmamısan? Yatmışam. Yaxşı fikirləş. Yatmışam. Sənin dişlərin haradadır? Otur. Hə? Otur. Dişlərin nədə istəyir? Deyəsən, şirniyyat çox yiyirsən.
Sən adın nədir? Kənan. Kənan, gözəl balamız. Sən? Mənim adım Kamildir. Kamil. Ondan sonra? Məryam. Məryam, gəl yaxın. Məryam bax gedib gizlənib orada. Məryamın da gözəl geyimi var. Həqiqətən. Sənin neçə yaşın var Məryam? 10. 10 yaşın var. Geyimin gözəldir. Çox sağ olun. Həqiqətən, yaraşır sənə. Teşəkkür Sən özün də gözəlsən, geyimin də sənə çox yaraşır, gözəl balam. Gəl. Gəl, elə sən də orada əyləş, Məryam. Mənim yerimdə əyləş. Bugün burada ancaq siz istəyirəm əyləşəsiniz. Gəl bura görmək, sən mənim xətrimə dəymişsən. Gəl bura. Çağırıram, gəlmirsən. Postlanırsan, nə olub? Bak, gəlmədim, gəldirəm, hamısı əyləşdən yerində. Ve çağırıram senin için, gel bura, gel bura. Mən fors edirsən, göz süzdürürsən, nə olub? Sənin adın nədir? Dəniz. Dəniz, iki dənizimiz var. Bəli, bəli. Ama senin adın vardı Derya. Biri Dəniz, biri Derya, sonra biri Okiyan. Neçə yaşın var Dəniz? 6. Ay, yuhan, bunun hörükləri haradadır bəs? Hörükləri yoxdur. Yox, hörükləri yoxdur. Hörüklərin dostu lap gözəl olardı. Geyimin çox gözəldir. Bunların geyimləri necə, hamısının eskizləri Fəxriyə xanıma aiddir? Yox, Fəxriyə xanım, təşəkkürümüzü bildiririk efir vasitəsindən. Fəxriyə xanım hər zaman bizə dəstək olur. Gənc modelyer dizaynerlərimiz işləyib bu geyimləri. Aha. Fəxriyə xanım da qiymət Təsikli. Verib, bəli, qalibləri təyin edib. Fəxriyə xanım da qiymət verib, qalibləri təyin edib. Məsələn, bax, bu xanımın geyimi kimə məxsusdur? Gəl, Nərgiz Bağırova. Modelyer dizaynerimiz, bəli. Birazdan özləri ilə də tanış olacaq, buradadılar. Bəli, bəli. Tamam. Reklamlarımızın vaxtı zamanıdır. Reklamlarımızın vaxtı zamanıdır. Biz sponsorlarımızdan danışaq. Danışaq, Dəniz. Çox istəyir. Dəniz, danışaq. Dəniz, danışaq, bax, Rekord günə baxan tomlarından. Əziz tamaşaçılarımız, bax burada olan uşaqlarımız, bu rekord günə baxan tumları var ha. Valideynlərimizə deyin ki, sizə hər gün rekord günə baxan tumlarından alsın. Həm dadlıdır, həm ləzzətlidir, həm də içində qəşəng hədiyələr var. Dividi player var, toz soran var, ət çəkən var, ütü var, fen var. Nə istəyirsən var. Sonra baxın uşaqlar, burada 50 manat, 20 manat, 10 manat, 5 manat civarında pulların, bax, dördə bölünmüş kopyaları da yerləşdirilib həmin paketlərin içərisində. Qiymətləri də çox ucuzdur, deməli, bu günə baxan tumlarının. 20 qəpik, bir də 40 qəpik. Marketə gedəndə ancaq rekord tumlarından alın, o dəqiqə içindən hədiyə çıxacaq. Təşəkkür edirik, bütün marketlərdən soruşa bilərsiniz. Digər sponsorumuz haqqında məlumat verməliyəm. Bilirəm ki, uşaqlar var. O evdə təmiz seçimə qalmır. Xalça palazlar, yumşaq qoltuq dəstləri, pərdələrə deyərdim ki, əl çatmır. Amma evdə kimin üstünə anası qışqırır ki, bu xalçanı kim çirkləndidir? Sənin üstü və. Gəl bura görüm. Gəl bura görüm, bax. Hə, ümid oldun da sənə. Ümid, anan sənin üstü və qışqırır ki, xalçanı niyə batırmısan? Və sən nə deyirsən? Söz sapırsan deməyə? Bilmirəm. Bilmirsən nə demək lazımdır? Aha. Sən xalç... Bilmirəm. Aha. Bax, indən sonra bil. Əgər xalçanı çirkləndirmisənsə, anan sənin üstünə qışqırıbsa, onda denən ki, ay ana, təmiz xalı xalça yuma fabriki var. Zəng ilə onlara, nömrələr də bax, aşağıda görürlər tamaşaçılar, zəng ilə onlara gəlsinlər, aparsınlar, bircə gün içində yusunlar, təmizləsinlər, gətirib təhvil versinlər. İstər xalçaları, istər pərdələri, istər yumşaq qoltuq dəstlərini evdən aparmadan, divardan açmadan, sonra yorğan döşək içliklərinizi, yorğan döşək üzlüklərinizi, hamısını təmiz xalı xalça yuma fabrikinin peşəkar komandasına həvalə edin. Zəng vurmaq istəyirsinizsə, bu arada uşaqlara zərəri olmayan antibakterial maddələrlə yuyulur. Zəng vurmaq istəyirsinizsə, ümid. Bax, anava deyərsən, zəng vurar. Yaxşı, telefonu yadda saxla. Eyb yox, narahat olma. 070-lə
213-13-17 nömrəsi ilə əlaqə saxlasın izləyicilərimiz. 070 ilə 213-13-17 nömrəsi ilə. Sonra bizə yazırlar, baxaq görək SMS-lərimiz nə yerdədir. 0970 nömrəsi ilə yazırlar. Salam Samir, əvvəla qonaqlarımı salamlayıram. Gözəl balaca balalarımızı, vətəndaşlarımızı salamlayırıq. Sizin verilişi çox sevə-sevə izləyirik. Qazaxıstandan yazırıq. Sizə çox gözəl verilişdir. Belə bir gözəl veriliş apardığınız üçün sizə böyük minnətdarlığımızı bildiririk. Füzuli yazır, Ağdamlı balasıdır, Qazaxıstandan yazır bizə, 0970 nömrəsindən. Füzulinin SMS-indən sonra Almaniyadan yazırlar bizə, Almaniyadan yazıram Hüseynova S. Belə yazıb, salam ay Samir bəy, nə tərsiniz? Sizi və balaca balaları salamlayırıq. Sizdən bir ricamız var, mənim də bir balam var, Qazaxıstanda yaşayır, ona salamlarımı çatdırın. Yaxşı ki, varsınız Allah amanında, Almaniyada bu cür xalq geyimlərini görürəm. Çox sevinirəm, yaşasın Azərbaycanımız. Təşəkkür edirik izləyicimizə. 36-48 nömrəsindən Almaniyadan bizi axtarıb, arayıb. Almaniyadan sonra Kemalə bizə həmişəki kimi Dağıstandan yazır, göndərir. Salam Samir, necəsən? Aygün xanımı, balaca bağlarımızı salamlayırıq. Bugün anam Lətifə xanımın 63 yaşı tamam olur. Təbrik edirəm anamı, 100 yaşasın. Hürmətlə Dağıstan, İzbirbaş şəhəri, bizim izləyicimiz Kemalə. Təşəkkür edirəm Kemalə xanıma. Yenə bir SMS-imiz gəlir Frankfurt şəhərindən, Almaniyadan yazırlar bizə. Aygün xanım minnətdarlığını bildirirlər ki, Almaniyada minnətdarlığını bildirir ki, Aygün xanım bu cür balacaları başına toplayıb, özü deyir uşaqlardan seçilmir. Həqiqətən, çox təşəkkür edirik. Yenə bir SMS-imiz Tambovdan gəlir, Ayşən bizə yazır, göndərir. Necəsiniz? Balacalarımızı salamlayıram. Çox gözəl hazırlayıblar. Əlləri qolları var olsun yazır Tambovdan. Ayşən 86-34 nömrəsindən bizə bu SMS-i göndərdi. Sonra baxaq, hardan yazırlar? Yazırlar bizə Azərbaycan xalqını, bütün Azərbaycan xalqını. Salamlayıram. Bugün mənim yoldaşım Yaqubun doğum günüdür. Onu təbrik edirik. Ona uzun ömür, can sağlığı arzulayırıq. Allah səni bizim başımızdan əskiyə etməsin. Ay, Yaqub. Yaqub, mənim balaca bir şirin qardaş oğlum var. Onun da Yaqubdur. Sənin bütün varlığımla sevən, səni bütün varlığı ilə sevən Qızılgül yazır, göndərir bu ismi sənə. Ay, Yaqub. 13.94 qədrin bir Qızılgülün. Sonra yazırlar bizə, dünənki verilişə görə, aha, bir izləyicimiz bizə yazır ki, dünənki verilişdə Qarabağda olan əskərlərimizdən verilib. Mənim də şəhid olan qardaşım var, onun da görüntüləri bu kadrdadır, nə pis oldum. Verilişimiz artıq YouTube-dadır, hürmətli izləyicimiz, 24.80. Biz o verilişi dünən bizə qonaq gəlmişdi, Gənirə xanım müğənnimiz. 92-93-cü illərdə Azərbaycanımızın ən o qaynar xətləri ki, var idi döyüş bölgələri. Orada konsertlər olub, orada əskərlərimizin, zabitlərimizin qarşısında çıxış eləyib. Həmən görüntülər biz dünən verdik efirə. Amma YouTube-da da artıq o dünənki mövzumuz idi. Sevindim qardaşınızı orada görməyə bizə. Yenə yazırlar bizə, Aygün xanım, yazırlar ki, biz də uşağı modellik üçün gətirmək istəyirik, hara müraciət eləməlik, zəhmət olmasa söyləyin, 12-10 nömrəsində yazırlar. Siz söyləyin, Aygün xanım. Təbii ki, bizim Facebook, Instagram səhifəmiz var. Əlaqə telefonunuz var? Bəli, bəli. Siz deyin onu, tamaşaçılarınız bilsinlər. Deyin. 070. Deməli, yazın. Uşaqlarını model kimi görmək istəyən izləyicilərimiz. Gələcəkdə uşaqlarınızı model kimi görmək istəyirsinizsə, onları dünya podiumlarında, elə o cümlədən Azərbaycan podiumlarını görmək istəyirsinizsə, 070. 308-70-04. 308. 70-04. 70-04. Deməli,
070-308-7004 uşaqlarını model kimi podiumlarda görmək istəyən izləyiciləriniz. Sevindim buna, uşaqlarınızı bu şəkildə görmək istəyirsinizsə. Ayu xanım, uşaqlarda hansı ölçülər meyar göstərilərək götürülür? Məsəl üçün, uşaqların nəyinə ilk öncə baxırsan da ki, biz İnternet Üniversitetində ilk olaraq bizim görüntümüzə baxırdılar. Sonra danışığımıza, məsəl üçün, sonra davranışımıza, o qədər var idi. Siz necə, nəyə əsaslan bunları qəbul edirsiniz? Təbii ki, uşaqdılar. Bəzən mənə sual verir valideynlər ki, yəni onlarda bəzən olur uşaq, toplu uşaqlarımız var təbii ki, uşaqların. Aha. Amma əslində bizdə ən çox önəm verdiyimiz və ən çox, belə deyək, fikir verdiyimiz nüanslardan biri də uşaqların birinci növbədə istedadıdır. Yəni, bəzən olur ki, elə uşaqlar var ki, onları hərdən danışdırırıq, belə danışmaq istəmirlər. Ona görə, yəni, bizə ən əlverişli, belə deyək, seçim onlarla təmasda olmaq və onların istedadını əmin olduqdan sonra, təbii ki, sima önəmlidir. Sonra seçilir. Sonra seçirsiniz. Bir-iki ideyalar var idi ki, onları da mən təklif olaraq verdim. İnşallah növbəti proqramlarımızda görmək istəyirəm onları. İnşallah onları da həyata keçirəcəyik. Çox gözəl, bəli, çox gözəl ideya. Heç kim eləmək bu ideyaları. İnşallah, biz eləyərik. İnşallah, siz eləyin. Mən uşaqlarımızın potensiyasına inanıram, bilirəm ki, onlar və sizlə çalışan o dizaynerlər, modelyerlər bu işin öhdəsindən istədikləri kimi gələcəklər. Bu uşaqlar iş prosesi necədir? Gündəlik məşqə gəlirlər, yoxsa? Yox, həftədə bir-iki dəfə məşqimiz olur. Təbii ki, valideynləri nəzərə alırıq bu məşqlərdə. Çünki xanımlarımız işlə bağlı yəni, hər dəfə çatdıra bilmirlər onlar məşqə gəlmək. Yəni, biz müəyyən günlər ayırmışıq uşaqlarla məşq üçün. Bizdə İnna İmranova var, Rusturan Teatrının aktrisası da İnna xanımı da yeri gəlmişkən salamlayırıq və təşəkkürümüzü bildiririk. Uşaqları hər zaman əziyyətini çəkir və onları mükəmməl dərəcədə podiumlar üçün hazırlayır. Bizə salamlayırıq. Deməli, məşğul olan onlardan peşəkar var. Bəli, bəli. Əgər o yerdəki peşəkar var. Bir ay ərzində mütəmadi olaraq məşqlərimiz davam edir. Yəni, bir modelin podiuma hazır olmağı üçün ən azı 4-5 dəfə bizim məşqlərdə iştirak etmək lazımdır. 4-5 dəfə? Bəli, bəli. Baxın, uşaqlarınızı görmək istəyirsinizsə model kimi əlaqə saxlayın. Əlaqə saxlayın və sizin uşaqlarınız dünya podiumlarında olsunlar, gələcəklər maraqlı olsun, necə həyatları rəngarəng olsun. Bilsinlər ki, onlar cəmiyyətimizə lazımdırlar. 070-308-7004 Aygün xanım bu nömrəni təqdim elədi. 070-308-7004 nömrəsi aktivdir. Bizə kim yazır? Bizə yazırlar Nahid Qazaqdan yazır, bizə göndərir. Qazağın Qazaq bəyli, mən Aslan bəyli eşitmişdim, Aslan bəyli, amma Qazaq bəyli eşitməmişdim belə bir kənd. Qazağın Qazaq bəyli kəndindən yazır. Salamlayırıq, təşəkkür edirik. Sonra bizə yazırlar, göndərirlər. Yazırlar, göndərirlər. Bizim çox hörmətli parodistimiz var. O, gözəl parodiyalar eləyir. Rauf. Həm gözəl müğənnidir, həm gözəl parodiyacıdır. Mən onu çox istəyirəm, işlərində uğurlar. Ona da bir ideya vermişəm ki, proqramımızı xüsusi bir hazırlıq eləsin. O da bizi izləyir. Salamlayıram, uğurlar arzulayıram Raufa. Düşünürəm ki, çox yaxın günlərdə maraqlı bir şov nümayiş olunacaq burada. Davam edirik, əziz tamaşaçılarımız. Sırada yenə bir klipimiz olacaq. Klipdən sonra biz uşaqları yenə dəvət edəcəyik bura. Baxmayanlar, izləməyənlər onların, belə deyək də, 10 barmağında 10 mərfətlərinə bir daha tamaşa edəcəklər. Belə də ki, uşaqlarınızı siz də bu şəkildə model olaraq görmək istəyirsinizsə 070-dən 308-70-70
04 nömrəsinə yığarsınız. Davam edirik əziz tamaşaçılarımız. Dildara Niyazova bilirsiniz ki, Orta Asiyada çox sevilən, elə Azərbaycanımızda da çox sevilən bir ifaçıdır. Dildara Niyazova sevərlər bir klip təqdim elədik sizə. Və mən istəyirəm ki, Aygün xanım, uşaqlarımızı yenə podiumda görək. Nə cür məsləhətdir? Görək. Bəli, podiuma gəlirlər, yenə balaca balalarımız, izləyək onları. Mən də biraz əyləşeyim. Gəlsinlər. Uşaqlarımızla da tanış olaq. Deməli, tanış olmadığımız burada kimlər var? Onlarla tanış olaq. Operatorlarımız, uşaqlarımız təqdim eləyək. Deməli, sənin adın nədir? Şəms.
Ne adın? Şems. Şems. Şems hardadır? Şems. Hı-hı. Bu Şems babamız. Sen adın nedir? Kamil, ben 9 yaşım var. Ha? Adı Kamil. Kamil, neçə yaşın var Kamil? 9. Sonra burada bir babamız var. Bak gel bana sen. Ayın xanım, mən heç kimi deyə bilmərəm, amma bilirəm ki, bu gələcəkdə model olacaq. Bax, bu sözü mən sənə deyirəm. Sənin yəqin valideynlərin, buradadırlar valideynlərin yoxsa? Bəli, bəli, buradadırlar. Buradadırlar. Rasim Həbibliyin valideyni Ayşən xanım Həbibova, modelyer xanımımızdır. Buradadır, birazdan oyunda tanış olacaq. Yəni, öz evladı üçün hər zaman qeymlər hazırlayır. Yəni, bizim podiumlarda nümayiş etdirir. Mən buradan bir şey deyim, ola bilsin ki, vaxt geçəcək, bir 30 il. Onda heç mən efirdə olmayacağım, yəqin. Deyəsən ki, bax, Samir bəy belə bir şey demişdi. Bax, bu balamız ya aktyor olacaq, ya aparıcı olacaq. Bilirəm ki, incəsənətdə olacaq. Üzdə olan bir gəncimiz olacaq. Samir bəy, çox güclü hissiyatınız var yeri gəlmişkən. Rasim Həbibli model olaraq seçilib, qalib olan modeldir. Qalib olan modeldir. Bəli, bəli, qalib olub. Nə gözəl. Nə gözəl, Rasim, uğurlar sənə. Uğurlar sənə. Buyur, əyləş, sonra bu balamızla. Tək quş gəbirə görürüm. Pat deyib, ey köynəyə zat. Neçə yumurta yemsən səhər tezdən? Neçə yumurta yemsən? Yumurta yeməmsən? Nə yemsən? Geçdir. Ac gəlmsən bura? Diyeta saxlayı, Murad. Doğrudan? Bəli, podiumu hazırlaşır. Dekabr ayında bizim möhtəşəm. Hiss olunur diyetası. Aha. Murad. Bu nədir, Murad? Neçə kilosan, Murad? Şirindir amma, Murad. Belə balaca balalarımız iştahlı olurlar da. Həqiqətən, tüm iştahlı olurlar. Şirindir həm də, Murad. Sən də uğurlar, Murad. Neçə doxuysan? Məktəbə getmirəm. Məktəbə getmirəm, Murad? Yox, hələ getmir. Hazırlayıram. Hazırlığa gelirsən. Belə baxanda ilibirsən, 2-də, 3-də oxuyur. Maşallah. Əyləş. Sən danışmışıq sizlə, kimdən danışmamışıq, kimi tanımamışıq səni? Sən də tanıya? Mənim Aytaç Bayramova. Aytaç Bayramova. Aytaç Bayramova. Sən neçə yaşın var Aytaç? 11. 11 yaşın var. 11 yaşın var. Sonra, bu kameramız işləmir uşaqlar. Uşaqları keşən-keşən çəkir. Sən yadıva nə düşdü ay dəcəl? Doğrudan sən dəcəlsən, ha? Dayanmırsan yerində. Sən adın nədir? Qoyma da Aytaçla danışır. Gəl, yaxın. Necə çaşdırdısa, məni qoyma da Aytaçla danışır. Hə. Sakit oturun, qızlar, sakit oturun. Sən adın nədir? Əzim. 5 dəqiqə çıxın. Əzim. Neçə yaşın var Əzim? 10. 10 yaşın var. Sonra hə, səni? Mənim 9 yaşım var, mənim adım Leyladır. Eyşən, keç qabağa sən də danış. Adım Leyladır. Bir sən, sənin 3 yaşın var, 6 yaşın? 11. 11? Yaxşı fikirləş, 11-dir orada. Gəlin. Sən məncə, bu biraz böyüklərlə qatılmamalıdır, Magin xanım. Yox, bizdə 4-14 yaşda. Hə. Yəni, Nandin boyda bizdə... Əsr model üçün Allah'tan boy verir, bilmə bunlar? Bizdə bu yaşda iştirakçılarımız var idi, amma təəssüflər bugün burada olmadılar. Yəni, Nandin yaşda bizim modellərimiz iştirak eləmişdi. Uğurlar sənə. Elşən, sən keç qabağa. Dəcəl qoymur, ey dayanmaq. Həri, burada Elşən Həbibli var, oyla heç tanış olmadı. Budur? Bəli, bəli. Elşən Həbibli. Sən nəyindir? Qardaşdılar. Yox. Bu yalandan geyinir. İstedad o birisindədir. İşıq o birisindədir. Sən aktör olsan da bilsən nətər aktörlərdən olasam. Qalasınlə... Bir köşdə heç kim sənə rol verməyəcək və filmlərə çəkməyəcək. Amma dərsini yaxşı oxuyur. Qardaşına baxasın, kök çətirəsən. Sən həkim o. Neymişsən, qardaşın 100% aktör olacaq, model olacaq, hə? Razısan, gələcəkdə nə olasın? Dönün görüm. Hələ bilmirsən,
Deyirəm də bilmirəm nə olacaq. Əyləşin. Deməli Ağim xanım sizə təsiz burada olacaqsınız. Təşəkkür edirəm bu uşaqlara görə. Evet. Uşaqları yola salacağıq. Birazdan sonra başqa qonaqlarımız olacaq. Tamam. Deməli əziz tamaşaçılarımız, uşaqlarınızı gələcəkdə model kimi görmək istəyirsinizsə, dünya podiumlarında, o cümlədən ilə Azərbaycanımızda da belə deyək də podiumlarda görmək istəyirsiniz. Məsələn, uşağınızın uşaqlığını rəngarəng, rəngli görmək istəyirsinizsə, siz 070-308-70-04 nömrəsinə əlaqə saxlayın. Biz reklamlara ayrılmadan öncə söyləmək istəyirəm ki, proqramımızın sponsoru Rekord Günə Baxan Tumlardır. Rekord Günə Baxan Tumları Tərtərdə, o barlı, bərəkətli bölgəmizdə yetişdirilir. Ekoloji cəhətdən təmiz, müasir Avropa standartlarına uyğun, dadlı, ləzzətli Rekord Günə Baxan Tumları hədiyyəli qablaşdırmaları ilə süfrəmizdədir. Hədiyələrimiz maşallah. Bütün məişət avadanlıqlarının kuponları var. Mən birazdan sonra açacağım o paketlərdən birini. O cümlədən 50, 20, 15 manatlıq əskinazların 4-ə bölünmüş kopyaları da həmin paketlərin içərisində yerləşdirilib. Siz o dörtlüyü tamamladıqdan sonra yaxınlaşırsa supermarketə nəqd pul qazancınızı tələb eləyirsiniz. Rekorddan yoxdur. Rekorda uşaqlar bir alqışlar gəlsin. Bundan sonra hansı tumdan çırtdırırıq? Eşitmirəm. Bəli, rekord. Rekord doğrudan da rekord doğrudan da rekord bir göstərici göstərir. Davam edirik, əziz tamaşaçılarımız, balacalar hamısını yola saldıq, getdi. Biz özür, uşaq dəcəl olmalıdır, amma dəcəli işlənilir uşaqlar var, o qədər qanun qaynadı uşaqlara. Xüsusilə o, dedim ki, gələcəkdə, gələcəyin çox gözəl olacaq. Adı nəydi onun? Rasim. İki qardaşlar. Aha, Rasim Həbibli. Məsəl üçün, bax, onun üçün darıxdım, nə yalan deyim. Ondan sonra orada var idi uşaqlar. İnşallah həmişə səs-sədaları zirvələrdən gəlsin. Bizə baxaq deyək ki, aha, bax, bunları vaxt var idi, Aygün xanım gətmişdi verilişimizə. İnşallah. Həqiqətən bunu istəyir. Bu arzu olaraq arzulayıram. SMS nömrələrimizi görürsünüz, hörmətli tamaşaçılarımız, yazın bizə göndərin və proqramımıza xatırlatmaq istəyirəm ki, Rekord Günə Baxan Tumlarının o cümlədən Təmiz Xalı Xalça Yuma Fabrikinin sponsorluğu ilə tamaşa edirsiniz. SMS-lərinizi oxuyacağım, narahat olmayın. Bizim indi burada modelyerlər var ki, o uşaqlarımızın libaslarını Ariyərsə gətirmişlər. Onlar müxtəlif ölkələri təmsil edirdilər öz qiyimləri ilə təbii ki. Bütün uşaqlarımızı yola salır. Bir balacamız var, onu yola sala bilməmişik. Onun sözləri ürəyində qalır. Mən istəmirəm, o balacamızın sözü ürəyində qalsın. Onu çağırın bura. O ürəyindəki sözünü söyləsin ondan sonra. Deyəsən, tədbirimiz olacaq, hə, bu yaxınlarda? Bəli, bəli, bu yaxınlarda deyəndə dekabr ayının sonlarında. Dekabr ayının sonları. Gəl görün bura, Kənan. Sən ürəyində qalır sözü. Hansı sözün qalmışdı ürəyində? Anış görüyün. Mən Aygün xanını çox istədiyimə görə mən yenə qatılacam bura. Aygün xanım qoymursam, burada tək başına qalsın tamaşaçılarla. Yox, mən çox qatılacam bura. Artıq qısqançlıq krizinə girib. Hətta sevgidən, məhəbbətdən qatılacaq ki, məni tez-tez görsün. Mən Sumqayıt qalalarının bütün hamısını bura dəvət etmək istəyirəm. Can, bağlısın, can. Çünki Sumqayıtdan... Sən Sumqayıtdan qatılmışsan, yəni bu kollektivə. Bəli. Hər halda buradan Sumqayıtlı balaca bal balalarımıza bir salamlarımı göndər görüm. Salam. Sonra? Necəsiz, yaxşısınız. Yaxşıdırlar, biz yaxşıyıq, sən öpüb yola salın. Sən yola salıq gəlsin, Aygün xanımın narahat olma, eytibarlı əllərdən. Və mən dəvət edeyim, burada bizim qonaqlarımız var, onlar da gəlsinlər, onları təqdim edeyim. Deməli, təqdim edeyək Röya, Nərgiz Bağrova, buyurun. Digər modelyerimiz Reyhan Muradova. Gəl, buyurun. Sonra Tünzalə İdayətova. Gəl.
Ayşen Həbibova. Ülker Sarıyeva. Deməli, Natiq Musazadə. Nəqiz xanım da yoxdur. Sizdə mikrofon var, arxada. Sizdə də var mikrofon. Necəsiniz Ülker, sizdən başlayalım. Təşəkkür edirəm. Ayşən xanım, sizdə var mikrofon. Ülker, sən hansı qeymi nümayiş elətdirirdin? Mən Gürcüstan ölkəsini nümayiş elətdirmişəm, 3 modelinə qatılmışam yarışa. Aha. Aha, yəni modelyerlər arasında yox, amma modelim ikinci yer çıxdı, İnci Şirəliyeva. İkinci. İnci Şirəliyeva. O Gürcüstan geyimin nümayiş elətdirən var idi. Bax, əziz tamaşaçılarımız. Birinci saatımızda onu. Neçə ildir bu işlə məşğulsan? 2011-ci ildə. 2011-ci ildə. Bəli. Bütün sevgili parçalar üzərində qurulsam. Bəli, əslində 2008-ci ildən stilist saç ustasıydım. Sonra gördüm ki, yəni o sənətdə özümü tapa bilmirəm. 2011-ci ildən isə keçdim. Müştərilər şikayətə gəldilər. Heç şikayətə gəlmədi. Əslində bu sənətdə daha özümü çox sevdim. Yəni, aha. Ən çoxu da ki, mənə zövq verən uşaqlarla işləməkdir. Yəni, onların sevincinə nail olmaq. İstədiyin qeym uşaqlar, yəni qeyindirəndə onların sevincinə baxmaq, o daha bir gözəllikdir. Aha. Məsələn, qeym olur mu ki, tikir siz hazırlayırsınız, amma uşağı yaraşır? Bəli, olub. Olub. Bəli, olub. Yəni ki, olur ki, uşağın rənginə uyğun gəlmir və yaxud da valideynin seçimində, zövqündə, yəni o qeym uşağa yaraşmır. Çox hallarda baş verir. Məsəl üçün, olur ki, aşağı. Buyurun, aşağı. Olur ki, məsələn, nəinki uşaqlarda, böyüklərdə də belə olur. Eyni paltardır, eyni libasdır, tutaq ki, üç xanım geyinir. Bu üçündən birinə gözəl yaraşır. Əlbəttə. Amma o birlərin əynində də görsənir ki, elə bilirsən ki, nə bilmək, nə paltardır yeni bəyni. Yəni, bu kimi fikir formalaşır adamda. Olur, əlbəttə olur. Bu ən çox, yəni, fərqli-fərqli insanlar, yəni, rəng çalarları var, o hər insana yaraşmır. Hər insanın özünə yaraşan rəng çalarları var. Əlbəttə, qeyim ola bilər eyni rəngdə. Məsələn, mənə hansı rəng çalarları yaraşır? Deyin indidən işimi bilir. Sizin qeyimdiniz? Bax, sonra mənə nəsə yaraşmayanda efirdə dedim, ona Ayşə xanım demişdi. Gelin, işlətinizi onu eləyin. Nə yaraşır, nə hansı rəng? Ümumiyyətlə, siz bizim ateliyə buyurun, biz sizi öz övrümüzdə sizə yaraşan hər bir qeyimləri qeyindirərik. Var mı biri qeyimlər? Əlbəttə, biz işləyirik. Yəni, nə gözəl, nə işləyirik, gözəl. İşləyirik, əlbəttə ki, var. Giyindiyimiz qırmızı rəng sizə çox gözəldir. Kırmızı yaraşır. Çox gözəl. Yaraşır, yaraşır. Bizim xanımlardan bir kompliment sizə. Ayşə xanım, deməli, ateliyyəviz var, belə başa düşdüm. O ateliyyədə çalışırsınız. Bəli, bəli. Müştərilərə xidmət göstərirsiniz. Həm sərgi üçün, həm də belə geyimlər hazırlayırsınız. Bəli, bəli, hazırlayırıq. Müştərilərimiz də var, sağ olsunlar. Hamısı da bizdən çox razı gedirlər həmişə. Mən çox istəyərdim ki, Agil xanım, məsəl üçün, deyir o, ideya içindən ideya doğru. O müştərilər var ki, onlar... Özünün müştəriləri var da, yəqin daimi. Əlbəttə, daimi biz 15 ildə işləyirik, öz müştəri bazamız var. Bax, onların zəhmət olmasa, onların hamısına ki, paltarlarımıza zəhmət olmasa, göndərin gəlsin, nə tikmişik bugünə qədərsə. Təbii ki, ən maraqlıları. Bax, o paltarları gətirin bir gün efirdə nümayiş elətdirək. Qoy, bütün dünyada bilsinlər ki, bizim Azərbaycan xanımlarımız nələrə qadirdirlər, hansı gözəl işlərə. İnşallah, onu da edin. Siz də həmin ateliyyədə çalışırsınız deyirsən, yoxsa? Yox, yox. Biz hərəmiz ayrı-ayrıyadır. Mənim o da evim tamam başqa istiqamətdədir, Ayşən xanım tamam başqa istiqamətdədir. Siz də hansı istiqamətdədir? İstiqaməti yönləndirim sizi, nə vasitəsiz yerləyim. Məsələn, bax, indidən sizə deyirəm, adınız necə olur? Reyhan. Reyhan xanım. Bəli. İndidən deyirəm sizə, Reyhan xanım, mənim Novruz bayramında əziz tamaşaçılar, Reyhan xanımın əl işini geyinəcəm. Ürək, iş. Araqçının. Bəli, bəli. Milli geyimim Reyhan xanıma məxsus olacaq. Verişdən sonra da nümrəsini yazacaq. Səbirsizliklə gözləyirik. Novruz ancaq Reyhan xanımın geyimlərini nümayiş etdirəcəm. Demirəm, mən sənə bağışlayayım. Geyinib qəsdən. Bağışlaya da bilərik. Çox sağ olun. Reyhan xanım, Reyhan xanım. Bağışlaya da bilərik, heç bir problem yoxdur. Sən Samad Oğur evinə çalışırsın? Mən Zərxarım olub, şəhərdə yerləşirəm. Bakı şəhərində Zərxara.
adını elə qoymuşuq ki, sırf milli olsun. Yəni özümüzdə. Ancaq milli geyimlər. Yox. Moda evi çoxdan özdə fəaliyyət göstərir. Hər bir istiqamətdə işləyir. Həm milli, həm qadınlar. Məsələn, planımız insanlardan kimlərlə işləmişsiniz? İndi bu dəqiqə yox. Onlarla işləmək. Yəni işləmişik, hamısı ilə işləmişik. Adını çəkim hansı? Əlbəttə. Ən çoxu ilə işləmişik, yox istəməzdim burada. Yox, kimlər geyiniblər? Burada nə var ki? Mən ən çox indi bizim modelimiz. Məsələn, Xatun xanımla çox sevdim. Sizdə mikrofon yoxdur. Yoxdur. Sizin modeli Zərfara? Yox, mən yox. Mən şəxsi özünüzün belə Nərgiz modeli. Bizə hər an özün şəxsi ayrı. Tamam. Nərgiz modeli. Bəli. Xatun xanımla işləmişik. Sonra? Sevinç xanımla işləmişəm. Sevinç Ağaşirinova. Aha. Bizim yani dostumuzu, Xatun da dostumuzu salamlayırıq. Bəli, bəli. Əlbəttə ki, burdan salamlarımızı da çatdırıq. Biz salamlayırıq sonra. Amma Xatun, mən proqramımıza gəlmişdə başqa bir modelyer xanımla gəlmişdə. İndi hal-hazırda başqa bir xanımla gəlmişdə. Bəli, bəli. Onunla gəlmişdə. Yox, bir sözəcədim, o əllər hər dəfə eyni adamla işləmirlər. Onlara həm özlərinə maraq. Bir ondan, sabah ondan. Yəni, onlar hər dəfə eyni adamla işləmirlər. Yəni, elə müğənni var bugün, tutaq, siz kimdən işləmişsiniz? Mən çox, valla mən çoxdan işləyirəm. Mən 91-ci, 90-cı illərdən işləyirəm. Yəni çox işləmişik. Biz əvvəl, məsələn, mənim tikdiyim Almaz xanda giyinir. Almaz Ələskər. Bəli. Amma mən danışıram, hə, Almaz xanda oradan görür çox güzel. Bir başqadır. Mən danışıram 90... Sən bir başqasan, da Almaz xanda. Hə, 97-98-ci illərdən danışıram. O vaxtlardan danışıram tutaqsa. Valla, mən o çoxdan, o Mətanət xanım giyinir. İndi bilməm, indi yadıma düşənlərdən. Yadına düşdəyəcə deyə. Yadına düşdəyəcə, hə. Sonra siz neçə ildə fəaliyyət göstərdirsiniz? 15 ildə fəaliyyət göstərdik. Hansı ölkəni indi təmsil edirsiniz? Gürcistanı. Yox, Özbəkistanı. Özbəkistanı. O da xoşuma gələn qızdır. Bəli, bəli, Özbəkistanı. Hörüyü istəyirdi. Amma səhnədə var idi. Səhnədə var idi hörüyü. Səhnədə hörüyü var idi. Onun muncuqlarla papağını, yəni ki, uşağın saçları olmadığından uşaq özü saxlaya bilmir. Yəni ki, papağı ancaq saxladı. Yəni, hörüylər üçün ona artıqlıq edirdi. Yəni, kostüm ağır olduğundan uşaq çox əziyyət çəkir. Çəkilişlər, orada podiumda gəzməyə uşaq üçün o çətinliyi idi. Sizə bir şey deyil, bəlkə bilməyin, bax, həqiqətən içindən gələn bir şeydir, ha. Bir-iki məsələlər var, danışmayacağım. Aygün xanım o ideyalarımı verdim, onları görmək istəyirəm. Mən də məsəl üçün uşaqlıqda çox meylim olmuşdu. Dərzi olmaq istəyirdim. Biraz da getdim, nədənsə sonradan həyat bilmədən elə sürprizlərdən doludur. Bir də görsəm sənə başqa yollarla apardı. Məsələn, mən uşaqlıqda, elə indi də həmişə deyirəm ki, kəşk onu gerçəkləşdirərdim, görün bu necə alınar. Hansınız istəsəniz onu eləyərsiniz. Məsələn, mən istəyirdim ki, bu atılmış düymələr ki var. Atılmış düymələr. Məsələn, sax ki, bir ax köyləyi, ancaq bütün o düymələr. Mən işləmişim. Yeri gəlmiş, gəlməsə, kolleksiyamızda var. Var, mən işləmişim. Var, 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 mən işləmişim. Yəni, düymələrin üzərində qədimi düymələr. Yəni, parça görsən məsələn, ancaq bir düymələr işləmiş. Rimin üstündə də işləmiş. Köynək, ayaqqabı. Olsun düymələrdə. Nərgiz xanım da onu sizə hədiyə eləyər. Biz də siz onu hədiyə eləyərik, öyməmin. İkinci bir hədiyəniz var. Yazdıram hədiyələri. Reyhan xanımdan da olur. Reyhan xanımdan hansı modalar evidir? Zərxara. Zərxara modalar evi. Reyhan xanım. Muradlı. Novruz bayramında oradan geyinəcəm. İnşallah. İnşallah. Sonra. Nərgiz moda evi. Nərgiz moda evi. Həmin Ərəfədə də mən çox istəyərdim. Biz qonşuduq, yəni yaxındır bizə. Həmin Ərəfədə də sizin qeyimləriniz olacaqsa, milli, belə deyərli, qeyimlərimiz, biz həmin Ərəfədə də hələ vaxtda var. Burada nümayiş elətdirək. İnşallah. Üzərində, kiçiklər üzərində. Daha çox maraqlı olar məncə. Bəli. Modalar evi, deməli, düymələrdən ibarət mənim arzumu. Reallaşdıracaq inşallah. O da məsələ köynək verməliyəm öz ölçümə uyğun. Onu çatdıraram sizə. Düymələr, məssalam. Bir də ayaq ölçülərimə uyğun ayaqqabı verməliyəm sizə, parçadan ki, o işlərinizdir. Sizə deyə buluşaq hamısı. Sizi tanıyaq, xanım. Mən Tüzələ, Belarus Respublikasını təmsil edirdim. Belarusiyanı. Cuma deyilmək çıxış edirmiş. Orada balaca oğlan var idi. Yox, kırmızı, yaşıl köynəyən oğlan. Bayrağını bulamışdı. Ölü olan qız idi. Hə, ömrü olan qız yadıma düşdü. Onlarla çıxış eləmişdi. Sizdə hansı modalar evidir Sələman? Mən də modalar evidir, mən evidir. Fərdidir. Niyə? İmkan yoxdur mu da evə çıxmağa? O da olacaq. O da olacaq. İnşallah olacaq. İnşallah olacaq.
Sonra kardeşimizi tanıyaq. Mən Natiq Musazadə, mən Türkiyəni təmsil edirdim. Yəni, gördüyünüzə görə həm də kreativ bir geyimlə çıxış elədim orada. Siz orada bir xanım var idi, ikinizin geyimini hazırlayan. Bəli, bəli, Türkiyəni. Sən hazırlamışsan, bəli. O dəqiqə bilmir ki... Həm də kömək edə bilər, yəni həmkarım kömək edəmişdi. Çox sağ olsun. Kim kömək edir? Həmkarım. Reyhan xanım Radov. Reyhan xanım. Siz də modelyersiniz. Bəli, bəli, bəli. Çalışdığımız modeli var? Hal-hazırda yoxdur, amma... Hal-hazırda yoxdur, ona görə kömək eləmişdik. Hə, ona görə kömək. Yəni, hər əskar istəyir, nəsə eləsin. Çox gözəl əl işləri var Natiq Musazadənin yerikim. Çox gözəldir. Qayıb olmuşam əvvəllər. Bizdə uca boy qız var idi burada, Nandin, Türkiyənin qeymində. Yəni, onun müəllifi Natiq Musazadənin. Aha, nə gözəl. Uğurlar arzuyub, danışacaq. Hələ qonaqlarımız buradadırlar. Əsə maşaçlarımız, reklamlarımızın zamanı vaxtıdır. Danışaq sponsorlarımızdan. Demək, sponsorlarımızdan danışırıq rekord günə baxan tumları. Dadlı, ləzzətli rekord günə baxan tumları tər-tərdə yetişdirilir. Ekoloji cəhətdən təmiz, müasir Avropa standartlarına uyğun, hədiyəli qablaşdırmaları ilə süfrəmizə gəlir rekord günə baxan tumları. Bax, xanımlarımız baxsınlar, o paketlərin içərisində bu cür məşət avadanlıqlarının kuponları var. Bununla da kifayətlənməyən, hədiyələri ilə kifayətlənməyən rekord günə baxan tumları şirkəti deməli 50, 20, 15 manatlıq əskinazların 4-də bölünmüş kopyalarını da yerləşdiriblər həmən paketlərin içərisinə. Siz, bax, bu 4 rəqəmi topladıqdan sonra istədiyiniz supermarketə yaxınlaşıb nəqd pul qazancınızı və hədiyələrinizi tələb eləyə bilərsiniz. Həqiqətən də dadlı, ləzzətli günə baxan tumu ürəyiniz istəyirsə, xüsusən bilirəm də, o ateliyədə lazımdır. Çırtdıyırsınız, qeybətdən eləyirsiniz. Vaxt olmur. Bizim tumumuzun çıxla oynayırıq. Arada... Mikrofonu. Arada tum da çıxdırmaq lazımdır. Arada olur ki, fasilə vaxtı, yəni istirahət, hansısa bir dəqiqələrinizdə, yəni istifadə edirik. Günə baxan tumlarından bir dənə paltar hazırlamışsan. Çox bir maraqlı bir qeym olar. O da sizin fikrinizdə. Günə baxan tumlarından, özür, günə baxan tumları elələr var, çox belə iri-iridir, lap o işə yarayar. Ağ rəngdə var, qara rəngdə var. Çox maraqlı bir... Gözəl bir ideya verdiniz, onu da deyim. Maşallah, siz ideya verə-verə gedirsiniz. Çox gözəl. Məsəl üçün, dizaynır kimi Allah. Həqiqətən, məsəl üçün, iyilik çox görmüşük də parçalardan. Niyə noxuddan şalvar olmasın, köynək olmasın? Məsəl üçün, olmasın, onların muncuq əvəzindən noxuddan istifadə edirlər. Var ki, kolleksiyamızda fındıqdan bir hazırlanmış, hansısa bir qeymin aksesuarıdır. Deməli, ideya gəlir o tərəfdə. Bəli, var. Bir də baxın, tumlarından olar, məsəl üçün, noxuddan olar. Görün, nə qədər rəhdə lobyalar var. Lobya dənələri var. Onlardan niyə qeyimlər olmasın? Yəni, mən bunları deyirəm, babasını bilirəm, nə oğayacaqlar? Ay, bilmirəm. Məsələn, heç bir yerdə görməmişik bu qaydada qeyimlər. İnşallah ki, növbəti gəlişimizdə onları da görərik burada. İndi bilim qardaşına pay verər inşallah. SMS nömrələrinizi xatırladaq. Hörmətli tamaşaçılarımız modelyerlər buradadırlar. Həqiqətən 10 barmaqlarında 20 mərkət olan modelyerlər buradadırlar. Mən söz verdim, inşallah növbəti aylarımızda giyinəcəm bu modelyerlərimizin giyinindən. Mən Nərgiz modalar evindən giyinəcəm, o cümlədən Zərxara modalar evindən giyinəcəm, o kolleksiyalardan giyinəcəm, siz də görəcəksiniz. İşlərində uğurlar. Əslində, çox adam deyir ki, hazır paltarı almaq daha yaxşıdır, nəyə ki bitirmək. Amma indi bir az düşüncə dəyişib. Mən fikrimcə, hazır paltar belədir ki, sən ki, bundan hamı nəyində görürsən də? Sən çoxdur. Yəni, çoxdur. Kim ki deyir, bu paltardan bir dənədir? O, yalan bir söhbətdir. Yəni, bu heç inandırıcı bir şey deyir ki, paltardan bir dənə məndədir, məsəl üçün, Bakıda. Belə şey ola bilməz. Yəni, nadir hallarda ola bilər. Amma bizim modellərimiz belə işləyirlər ki, o paltardan bəli, sən əynindən başqa heç kimdə görə bilməzsən. Olmur ki, bir paltardan bir neçə xanıma və bəyə hazırlayasınız. Eyni modeldən? Eyni modeldən. Belə də olur. Yəni, hərdən elə olur ki, məsələn, eyni vaxtda müştəri deyəkdən, müştəri eyni fasonla, o da zəqaz edir. Sifariş verir. Sifariş verir, bir başqası da sifariş verir. Təbii ki, çalışırıq ki, eyni detalları orada vurgulamayaq. Yəni,
təkrarlanmasın. Təkrarlanmayaq, təbii ki. Yəni, adam, bir gün məhəbərsiz iki adam gedir ilk şənliyinə ziyafətə və gedir polkanı orada görür. Gəlir cümrəyi sizə və sənə deyir, polkanı heç kimdə olmuyor. Yox, yox, əgər o sözü işlədirsə, bundan heç kimdə olmasın, o başqa. Yəni, bu sözü işlədir bu sözü ki, bundan heç kimdə olmasın. Biz də çalışırıq ki, yalnız bu sözü buna aid olsun. O başqa. Amma o elə müştəri də yəni, ola bilər. Ola bilər. Ola bilər ki, təkrarlansın. Təkrarlansın. Yəni, gedib paltar sifariş verəndə modalar evlə deyin ki, bu paltardan xaric edirəm. Hə, o sözü vurgulasınlar. O sözü mütləq vurulur. Heç kimin əlində görmür. Məyə kimi səndə görsən, kimi səndə görsən. sonra baxaq görə bizə tamaşaçılarımız nəyəcələr, daha doğrusu sizə. Demək ki, yazılar ki, biz uşağımızı gətirmək istəyirik. Hələ tamaşaçılarımız orada qalırlar. Start geçiş şirkətlər. Deyirlər ki, uşaqlarımızı gətirmək istəyirik. Hara gətirək, necə gətirək? Mən telefon nömrəsini xatırladım. 073-78-70-04 nömrəsinin əlaqə saxlayın. Əziz tamaşaçılarımız. Onlar sizi məlumatlandıracaq və uşaqlarımızı necə və hara gətirmək lazımdır. 05-66 nömrəsində yazırlar. Balaca balamız Ayxanın bugün 1 yaşlıymış. Onu təbrik edirlər, təşəkkür edirik, oxuduq. Sonra bizə yazırlar, göndərirlər. Naxçıvan Muxtar Respublikasından Aydan adlı izləyicimiz yazır bizə 2184 nömrəsindən. Türkiyədən yazan var, Türkiyədən yazırlar. Bu da Fidandı. Yazırlar, salam, mən Azərbaycan nanam, İstanbulda yaşayıram, hamınızı çox sevirəm, sizdən xaric edirəm. Bizim salamlarımızı güzəl xanımlarınıza çatdırın. Təşəkkür edirik. Oradakı uşaqların hamısına da uğurlar, İstanbuldan salamlar. Fidan, çox sağ ol. 88-83 nömrəsindən bizə yazdı Fidan. Türkiyədən, İstanbuldan yazdı bizə. Daha bir isimimiz 81-61 Ukraynadan yazırlar, uğurlar, arzuluyorlar her birimizin işlerinde. Ukraynadan sonra Samir Bey, necəsiniz? Kiyev'den yazırlar 23-60 nömrəsindən bir izleyicimiz bize yazır, gönderir. Kiyev'den sonra bizə hörmətlə Elçin adlı izləyicimiz Bryansk şəhərində yazır. Salam, ikinci dəfə də yazırıq, oxumursunuz. İkinci dəfə oxuduq. Bryansk-dan yazırıq. Salamlayırıq, çox sevdiyim. Yazırıq, çox sevdiyim birisinə salamlar göndərirəm sizin internet vasitəsilə. Bunlar əslən Qazaxdan, Beyləqandan, yəni bu tərəflərdəndirlər. Azərbaycanlı izləyicilərimiz. Elçin bizə Bryansk şəhərində yazırlar. Qürbət illərdən. Növbətdə SMS-imiz. Aygün xanıma salamlayırıq. Balaca uşaqlar çox şirindirlər. Yeməlidirlər. Zal yazıb bizə göndərir. Verişiniz çox yaxşıdır. Kaliningrad şəhərində yazırlar bizə. 59-97 nömrəsindən Kaliningraddan aldı. Aygün xanıma salamlar, çox gözəldir. Bunu bizə yazırlar Təlyatı şəhərindən Şəmkirli bir izləyicimiz. Sağ olsun. Şirin xanımdır 0606 nömrəsindən yazır bizə bir izləyicimiz. Hər xoş edəcəm. Aygün xanıma ekləyir. Samir, sizə Şəmkirdən çoxlu salamlar var. Orxan yazıb göndərir. Aydın çox şirin vaxtlar yazmışlar. Orxan, izləyicimiz. Aydın tanıqsan, baxmaz. Boşayacağım mənə. 96-93 Tuladan yazırlar bizə. Təşəkkür edirlər sizə Aygün xanım. Təlifini başınıza yığdığınıza görə. Həqiqətən də təşəbbüskər Aygün xanımdır. Çox sağ olsun. Mən həmişə söylüyürəm, bir ölkə bir tək müəllimlərdən ibarət deyil. Bunun modeliyyələri var, bunun həkimləri var, bunun ziyalıları var, şairləri var, aktorları var. Müxtəlif peşədə olan insanlarımız var ki, əmək sərf edirlər, çaba göstərirlər və öyle görürsünüz, onlar gözdən könüldən ilham olurlar.
Onları da işıqlandırmalıyıq. Mən buradan baxdım, səslənirəm bütün bölgələrimizə, elə dünyada yaşayan Azərbaycanlarımıza. Bax, bu şəkildə sizin də doğrudan o yaradıcı tərəfləriniz varsa, əlaqə saxlayın bizə. Nömrəmizi görürsünüz, 018-648-0847, 055-269-31-39 nömrəsinə dəmrarsız. Mənim üçün çox maraqlıdır. Elə insanlar var ki, onlar o qədər istidadlıdırlar. Amma heç kim tanımır, heç kim bilmir. Nəsə sözüm var, hər sözdə tanım. Bəli, bəli. Buyurun, eşitirin sizi. Yox, sözüm əvvəldim, eşitirin ki, yəni biz uşaq bu dəqiqədə uşaq müsabiqələrindən danışır. Onun üçün deyirəm ki, bizim ən əsas işimiz böyüklərlə işləyir. Amma Aygül xanımla işləyəndən uşaqlara daha da həvəsimiz, nə mənə, uşaqlarla işləməyə daha da həvəsimiz artır. Yəni, çoxdur, uşaqları, belə də, şirkətlər çoxdur. Ən bəyəndiyimiz təbii ki, Aygül xanımın şirkətidir, Starkiz. Və oradakı uşaqlarla, özünüz burada bir saat vaxt keçirdiniz və gördünüz ki, uşaqlarla işləmək doğrudan maraqlıdır. Həm maraqlı da, həm çətindir. Onlar özləri, o uşaqlar özləri icra verirlər. Mən belə yox, olar ki, belə idim. Baxmayaraq, olan 5-4 yaşları var, düzdür 10-14 də var. Yəni, balaca olmaqlar, baxmayaraq, onlar özləri baxırlar, güzgüdə bəyənmirlərsə, qeyri mümkündür onları giyindirmək. Yəni, uşaqların özlərinin formalaşıqları. Onların kaprizləri var deyilsin. Elə əsas uşaqların kaprizləridir. Yenə böyüklərlə yola getmək, böyüklərlə ortaq dil tapmaq daha asandır. Amma uşaqlarla, uşaq bəyənmədsə qeyinməyəcəyim. Artıq yekunlaşırıq. Bizə ardından vaxtımız tamamlanır. Çox mən təşəkkür edirəm. Aygün xanım, sizə təşəkkür edirəm. Aygün Əliyeva. Təşəkkür edirəm. Baxın, bu proqram üçün bu cür gözləmirdim, nə yalandan deyim. Dünən artıq mənə sınava günlər təklif olanda əməkdaşlarımız mənə söyləyir, mən nə danışacağım, mən nədən söhbət eləyəcəm, nədən danışacaq? Amma indi o qədər maraqlı, indi soruşuram, bir haçan gələcəksiniz? Siz çağırmışsınız. Biz çağıracaq. Gələn səfər ki, müsabiqəmizdən inşallah. Yox, müsabiqəni gözləmək lazım deyil. Ayda heç olmayanda, ayda heç olmasa bir iki dəfə... Biz qonaq getməyə sürük. Qonaq gələndə mən də sevinirəm. Ayda iki dəfə, valla yolunuzu gözləyir. Siz Aygün xanıma deyin və nömrələrinizi artıq aldıq. Mən hər birinizə təşəkkür edirəm sonda. Əziz tamaşaçılarımız, onsuz da bugün axşam yenə görüşürük. Nəğməli dünyamız saat 19:00-da birbaşa sizə təqdim olunacaq mənim təqdimatımda. Tamaşaçı qismində iştirak eləmək istəyənlər buyursunlar, yarım saat öncədən gəlsinlər televiziyamıza. Bu axşam çox maraqlı müğənnilərimiz evinizdə, ailənizdə qonaqlar. Demirəm. Deyirlər, demir, mən də demirəm. Demirəm, üç gözəl sənət dostumuz sizinlə bərabər olacaqlar. Axşam gözləyirəm yolunuzu və mən bugünkü qonaqlarıma təşəkkür edirəm. Biz təşəkkür edirəm. İlk ucu deyirəm. Və görüm açan qaydarsam oralardan. Sonra nə bilir? Demirəm, nə kimdən olacaq? Demirəm. Əl savaşlarımız, qeymimə görə mən təşəkkür edəcəm Zozana. Zozan kişi qeyimləri 050, 055, 302, 17, 17 əlaqə telefonlarında hər gün məni qeyindirib, qeyindirib göndərilər bura. Təşəkkürümü bildirirəm, buyurun gedin Zozandan qeyimlər alın, çox ucuz və sərfəli qiymətlərlə artıq payız qış kolleksiyasına gətirdik. Hüseyin bəyə təşəkkür edirəm. Saç üzümümə görə təşəkkür edəcəm Karizma kişi salonunda çalışan Miri Ustaya. Miri Usta bilirsiniz ki, hər gün səhər 9 salonunda mənim əziyyətimi çəkir. Ona buradan sonsuz təşəkkürlər edirəm, Usta haram qadır. Proqramımıza rekord günə baxan turlarının və Təmiz Xalı Xalça Yuma Fabrikinin sponsorluğuna baxdınız. 2 saatdan sonra bizim Instagram səhifəmiz var, oraya təqdim edək. Samir Tam Səmimi Facebook-da var, Instagram-da var və verilişimizi də YouTube-dan izləyəcəksiniz. Bugünlük bu qədər deyib, sizdən sağollaşıram. Aç ekranı, bizi dinlə.